AK Partiyanın Gənclər Qollarının Təşkilat Komitəsi 11 oktyabrda məclisin qərarı ilə formalaşıb və yaradılıb. 12 nəfər şuraya namizədlər, 3 nəfər MTK namizəd, 1 nəfər isə Gənclər Komitəsinə sədrlik üçün namizədliyini vermişdir. Azərbaycan Respublikasının dövlət himni səsləndirdikdən sonra qonaqlar çıxış etdilər. Daha sonra isə seçkiyə start verildi. 55 nəfər səs verəndən 48 nəfər səs vermədə iştirak etdi. 48 nəfərdən 1 nəfər səs bülteni etibarsız sayıldı. Seçkinin nəticələri isə belə oldu. Konfransda 5500-dən 48-i iştirak etdi. 48 nəfərdən 47 nəfər səs verib, 2 etibarsız bülten oldu. Deməli, MTK-ya seçilənlər 45 lehinə, 1 əleyhinə Şəmsəli və Əliyev, 46 lehinə, 0 əleyhinə Ceyhun Əhmədov, 45 lehinə, 1 əleyhinə Musa Şirinov MTK-nın üzvləri seçildi. Təbrik edirəm. Və şura üzvlərimizlə seçildi. AK Partiya Gənclər Qolunun şurasının üzvləri, deməli, Eldar Heydərli, Piri Kazımlı, Orxan Məmmədov, Ceyhun Əhmədov, Musa Şirinli, Fədayi Eldənizoğlu, Elman Mahmudov, Vüqar Həsənov, Sərxan Babayı, Füzuli Əhmədov, Elçin Sadıqov və Anar Aslanov. 12 nəfər şura üzvümüz seçilib. Təbrik edirəm bir daha. Və ən əsas AK Partiya Gənclər Qolunun sədri 43 lehinə, 3 əleyhinə verilməklə, səs verilməklə Kərim bəy Kərimli partiyamızın gənclər təşkilatının sədri seçilib. Təbrik edirəm. Vətənimizə, millətimizə, xalqımıza xeyirli uğurlu olsun. Və mən düşünürəm ki, bu Azərbaycan siyasətində yeni uğur olacaq. Azərbaycan xalqı üçün xeyirli uğurlu olacaq inşallah. Nə deyim? Vətənimizə, millətimizə Allah xeyir versin, can sağlığı, uzun ömür və gələcəkdə bizim partiyamızın Tural bəy demişkən biz partiyamızın təşkilatını, Qarabağ təşkilatını inşallah Allahın izniylə quracağıq və biz daha böyük hədəflərə, Tural bəyin bir sözü var, deyir ki, insan hədəflərinin ölçüsü qədərdir.